Hoş gördük, əziz izləyicilərim. Belə bir mətbəxə nə deyirsiniz? Və ya da ki, belə bir mətbəxə. Xəyalımdakı mətbəxlərdir bunlar. Şəkillərini götürmüşəm. Çox gözəl, rahat, təmiz. Doğrudan da möhtəşəm mətbəxlərdir. Mən də arzu edirəm ki, belə mətbəxim olsun. Sizinlə bir-iki, belə deyək də, ən gözəli budur məncə. Bir-iki video bu da çox qəşəngdir. Bir-iki video paylaşmaq istəyirəm alış-verişimdən və aldığım şeyləri göstərmək istəyirəm. Və bir də reklam kimi belə bir şey göstərmək istəyirəm. Hər kəsi xoş gördük. İstəyirəm sizinlə bugünkü alış-verişimi paylaşım. Bugün nə aldım? Bizi marketə getmişdim. Bəzi şeylər ucuz idi, bəzi şeylər baha idi. Ona görə fərq etmir. Yəni onu demək istəyirəm ki, hər tərəfdə bir cürdür. Məsələn, belə bir qulaq çöpü aldım, amma bunun pambıqları çox xırdadır. Mənə elə gəldi sözüm açığı. Çox xırda pambıqları var. Qulaq çöpü. Qulaq çöpü bir dəqiqə. Deyəcəm sizə neçəyədir. 1.99 demək olar 2 manata belə böyük həcmini aldım. Bu Arab sabunudur. İzlədiyim bir xanımın səhifəsində görmüşəm evimin səliqəsi. Çox tərifləyir. Mən də bundan istifadə eləyəcəm. Hələ eləməmişəm. Divanlarımı silmək istəyirəm bununla. Çox istifadə eləyir. Ona görə aldım. Arab sabunu 3 manat 59 qəpikdir deyəsən. Bəli. 3 manat 59 qəpik. Başqa bir marketdə isə başqa qiymətə gördüm. Belə bir maçalka deyək də süngərdən istifadə eləyəcəm. Ucuz idi 99 qəpiyə 4 dənəsi. Ona görə aldım. Görək necə olacaq. Bir də bu bezlər endirimdə idi. Bunu yoxlamaq istəyirəm. Adi bezlər kimi deyil, biraz başqa cürdür. Ona görə yoxlamaq istəyirəm. Bu da bezlər də endirimdə idi. 1.99 2 manata. İçində bilmirəm neçə dənədir. Bir də belə bir qaşıq aldım özümə. Təzə qazan almışam. İstəyirəm ki, bunu istifadə edeyim. Bu da 3 manat. Yox, 2.99 3 manata. Bundan başqa nə aldım? Bundan başqa simetan aldım. Simetan $2.55'e simetandır. Bir də pendir. Səhv elədim. 3 manat 38 qəpiyə budur. 49 qəpiyə isə başqa dükandaydı. Bu isə 3 manat 59 qəpiyə pendirdi. Holland pendiri. Qızım çox sevir. Ona görə aldım. Belə, bugünkü bazarlığım bulardı. Bunlara ehtiyacım var idi. Ona görə aldım. Belə. Hər kəsi xoş gördük. Bugün bir alış-veriş eləmişəm. Onu sizə göstərmək istəyirəm. Baxın, belə bir şey. Berlin. Yəqin ki, görmüşsünüz şəhərimizdə bu dükanlar çox var. Oradan belə bir şey almışam. Deməli, bu nənir. Bütün kirəcləri aparır. Duş kabinəsi üçün, duş üçün, əl-üzyan üçün, hətta unitaz üçün çox kireç sökücü bir vasitədir. Həm də çox rahatdır, həddindən artıq. Bunu mən özümə almamışam. İş yerinə aparmışdım özümünkünü. Özümünkünü göstərim sizə. Bir dəqiqə. Baxın, məndəki biraz azalıb artıq. Belə sıxılır öz-özünə. Deməli, mən neynədim? Bundan aldım, istifadə elədim. Çox xoşuma gəldi. Kireç sökür, çox qəşəngdir. Məsləhət gördüm və iş yerində mənim krantım var. Orada əl-üzyan biraz, belə deyək də, kirəcləşmişdir. Uzun illərdir ki, işlənir. 2006-cı ildə təmir olunub.
Qrantlar biraz kirəcləşib. Nə qədər sürtdüm, apara bilmədim. Bunu apardım iş yerində. Həmən o qrantın kirəcini söktüm. Orada iş yoldaşım gördü və o istədi. Onun üçün də birini alıb aparım. İndi sizin gözünüzün qarşısında baxın. Görün qrant nə gündədir. Heç bir şey eləməyəcəm. Baxın. Belə bir şeydir, vasitədir. Aldım, istifadə elədim. Həm də əl üzüyanın özü üçün çox mükəmməldir. Bu şəkildə eləyirsiniz. Biraz gözləyə də bilərsiniz. İndi mənim krantım təzədir deyənə gözləməyə gərək yoxdur. Amma əgər kirəc çoxdursa sizin krantınızda biraz gözləməlisiniz. Amma mənim krantım təzədir. Ona görə də məndə gözləməyə ehtiyac yoxdur. Mən birbaşa silirəm. Süngərlə bu şəkildə silirsiniz. Heç bir şey eləmək lazım deyil. Hətta ən ağır kirəcləri belə əli züyanı gül kimi edir. İnanın ki, heç bir kirəc qalmır. Heç bir kirəc. Əli züyanı təzə eləyir. Elə sanki indi alınır. Da, bax, o dərəcədə necə deyirlər, yağın içində. Bax, o şəkildədir. Bir sadəcə toxunur. Silirəm hər tərəfini. Hətta siləndə əlimin altında hiss eləyirəm ki, süngər necə rahatlıqla hərəkət eləyir. Kirəc olanda bununla kafelləri də silə bilərsiniz. Amma mən indi silməyəcəm. Video uzun düşməsin deyənə. İndi mən krantın özünü təkcə siləcəm. Baxın, hələ heç yumamışam. Görün, nə gözəldir. Tər təmiz elədi, baxın. Parıldatdı. Bax, bu şəkildə. Bu krantın dip tərəflərində kirəc olur. Nə qədər yusaz da, o getmir də. Ələ də heç bir təsiri yoxdur. Ələ də heç bir ziyanı yoxdur. Gül kimi oldu. İnanın ki, par-par parıldadır hər yeri. Mən işdə də bunu çox təriflədim. Xanım iki dənəsini istədi. Sonradan birini istədi. Dedi, qoy birini alım, görüm necə olacaq. Lazım olsa yenə alaram. Əlbəttə ki, reklam eləmirəm, amma yəni gördüyümü deyirəm. Baxın, krantımı göstərirəm sizə. Əli züyanımı göstərirəm. Necə parıldadığına baxın. Sanki indi alınıb. İndi bu dəqiqə alınıb. Tərtəmizdir, baxın. Gül kimi elədi krantı. Çox səliqəli və təmiz eləyir. Mən məsləhət görürəm. Berlin dükkanı Bakının bütün yerlərində var. Bəlkə rayonlarda da var. Orada indirimlərdir hal-hazırda. Mən aldım. Bu ad mənə çox doğmadı. Çünki oğlum buradadır, bu şəhərdədir. Belə özüm alıb istifadə etdiyim bir şeydir. Sizə də məsləhət görürəm. Mən effektini gördüm. Cilalayır, gül kimi eləyir, tərtəmiz eləyir. Çox da bəyəndim. Sizə də məsləhət görürəm.